Bu bayrağı kaldırmak için analarımız göz yaşlı kaldı. Nese bazılarımız kardeşsiz kaldı. Nese evlatlarımız atasız kaldı. Gördüğünüz bu mənzərə Qobu qəsəbəsində lentə alınıb. Kanalımıza müraciət edən Qobu sakini Mehdi Quliyev bayrağımıza olunan bu hörmətsizlikdən narazılığını bildirir. O deyir ki, bu bayrağa görə biz neçə-neçə canlar qurban verdik, neçə analar gözü yaşlı qaldı. Ancaq Qobu bələdiyyəsi artıq bir müddətdir yırtılmış bayrağı yenisi ilə əvəzləmir. Artıq illərdir əlil arabasına məhkum olan Mehdi Quliyevin öz yaşayışı da çox ağırdır və onun da yardıma ehtiyacı var. Daha ətraflı onun öz bilinməmişdir. Dəyişmirlər, yaqın imkanları zəifdir. Qobu bələdiyyəsinə. Biraz pul, biraz da vicdan. Məncə görüb görməməzlikdən gəlirlər. Çünki o boyda hündürlükdə olan bayrağı yəni görməmək mümkün deyil. O bayrağı qaldırmaq üçün analarımız gözü yaşlı qaldı. Nəsə bazılarımız qardaşsız qaldı. Nəsə övladlarımız atasız qaldı. Şəhid analarına hörmətsizlik sayılır. Qazilərimizə hörmətsizlik sayılır. Çünki torpağımızın, millətimizin ələxüsdə o bayrağın üstündə şəhid olublar. Yəni, o bayrağı da o hörmətsizlik eləmək, yəni vicdansızlıqdan başqa bir şey deyil. And olsun o bayrağa baxıram, mənim vicdanım, mənim sızlığı ki, bu necə ola bilər? Bu, biz şəhid analarımıza, 2783 şəhidimizə, biz necə yəni, hörmətsizlik elə bilərik? Canından keçən qazilərimiz, yaralı, yarımcan olan qazilərimizə biz necə bu hörmətsizlik edirik ki, o bayraq orada cırıq vəziyyətdə durub, yəni gətirib onu bir dənə almırlar və yaxud almasalar belə təmir etmirlər. Mən o bayrağı heç vətən bu 2-ci Qarabağ müharibəsi başlamamışdan qabaq avqust ayından alıb asmışam ora. Hətta mənə bir iki nəfər dedi ki, ona bayraq da asmışsan ora. Şəhid var. Dedim o gərək şəhid olaq o bayrağı asın. O bizim o namusumuzdur, qeyrətimizdir. O ucada olmalıdır. Yəni bizdən ucada olmalıdır. Mən ona görə o bayrağı alıb asmışam ora. Şahid versək də, verməsək də o hər zaman bizdən yüksəkdə olmalıdır. Mən baxıram, valla vicdanım sızlayır. Bu bayraq da Qobu qəsəbəsindədir. Yəni, qəbirsanlıq ərazisində dikdən asılıb, külək vurub, o gördüyünüz kimi sökülüb. O bayrağımıza bizim hörmətsizlikdir. Yəni, bizim dövlətimizə, bayrağımıza hörmətsizlik olunursa, vicdanım sızlayır ki, yəni, o bayraq yəni, nə olan bir şeydir ki, yəni, elə bir bahalı bir şey də deyil ki, deyəm ki, bahalı bir şeydir, güc satmır. Həm də bir tərəfim Qarabağlı olduğuna görə vicdanım sızlayır. Yəni o bayrağı orada görəndə, yəni cırıq vəziyyətdə görəndə vicdanım sızlayır. Bayrağı qaldırmaq üçün analarımız gözü yaşlı qaldı. Nəsə bazılarımız qardaşsız qaldı. Nəsə övladlarımız atasız qaldı. 2783 dənə şəhid verdik. Bu yəni 10 milyon əhalinin ürəyi yaralı olmağı deməkdir. Yəni 2783 şəhid verdiksə məncə 10.000-də, yəni 10 milyonda yaralı verdik. Yəni niyə? Çünki bu günlərim hamımızın ürəyimiz yaralıdır. Dediyim kimi 2783 dənə qardaşımız həlak olubsa vətən uğrunda o bayrağın uğrunda şəhid olub. Yəni torpağımızın, millətimizin ələxüsdə o bayrağın üstündə şəhid olublar. Məncə görüb görməməzlikdən gəlirlər. Çünki o boyda hündürlükdə olan bayrağı yəni görməmək mümkün deyil. Yəni o bayrağı da o hörmətsizlik eləmək, yəni vicdansızlıqdan başqa bir şey deyil. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.